Amerika Birleşmiş Devletleri ve İngiltere'nin mövqeyi sabitti ve axıra kadar Ukrayna'nın arkasında duracaklar ve dayanmadan silah gönderirler. Mesela bir misal çekeyim. Rusya gemileri taxıl emborgası siyasetine koşularak Ukrayna'dan taxılın emalı ve gönderilmesine maneçilik törədirlər. Amerika'da silahlar İngilizlerinde Garpun tipli raketler gönderdiler. Garpun. Böyle kifayet kadar gönderdiler. Bu Garpun tipli raketlerle istenilen Karadeniz'deki istenilen gemini büyük olsun, küçük olsun hamısını vurup sıradan çıkarmak mümkündür. Bu saat Ukrayna'nın Karadeniz'deki Rus hərbi gəmilərinə karşı hərbi əməliyyat planı da hazırdır. Həmin hərbi əməliyyat planları raketlerin həm sahildən atılmasının, həm də kiçik xırda gəmilərlə dənizin özündən atılmasını nəzərdə tutulur. Sadəcə olaraq bunu hələ ki dayandırın deyirlər. Yəni, açın deyim ki, Qərb qorxur ki, Ukraynalılar işə girdilərsə, Rusiyanın orada cəmi 28-30 dənə hərbi gəmisi var. Bu gəmilərin hamısını batıracaqlar. Qaradəniz Rus qanına boyanacaq. Və bunun ardınca da Rusiya necə hərəkət edəcək, onu proqnozlaşdırmaq müəyyən qədər çətinlikdir. Amma əməliyyat gündəlikdədir. Hazırlanıb, döyüş silahları ayrılıb, döyüş heyəti ayrılıb, onlar təlim keçirlər. Xüsusi kiçik qayıqlarda təlim keçirlər. Özdə hərbi əməliyyat bir günə nəzərdə tutulub. Bir günə bütün Rus gəmiləri vurulub, sıradan çıxarılmalıdır. Ondan sonra taxılını da daşı, Qaradənizdə oldu sənin. Rusiyanın orada gəmisi qalmayacaq. Yəni, belə uzağa gedən nəticələri olan əməliyyat planları var. Amma deyək ki, bu Fransadır, Almaniyadır. Almaniya yenə heç olmasa 100 dənə özü hərəkət edən mobil qaubitsalar göndərdi. İndi bunun özü də müasir qaubitsalardır. 40 kilometr məsafəni vurur, göndərdi. Bu Fransa bir dənə yaralı barmağa çeş eləmir. Hələ üstəlik də Putin'in təsübünü çəkir. Eləyin ki, Putin'in xətirinə deyən söz... Makron ya ermənilərin təsübünü çəkir, ya Putin'in... Ya harada işğalçı var, onun təsübünü çəkir. Başı boşdur. Ermənistan da işğalçı olub, Rusiya da bugün işğalçıdır. Fransa kimi, demokratiya beşiği kimi tanıdığımız böyük, nəhəng dahilər yetişdirilmiş bir ölkənin bugün belə bir lümpen prezidenti var və o da belə çox üzücü bir mövqe sərgiləyir.